بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأحلل عقدة من لساني يفقه قولي أزي المسلمون آمنا زايلة زداء الله تنقوح وغنى ينا Silsilə dərsimiz davam edir. Nizat tapmaq üçün labid olan 10 aməldən ikincisi Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabe olmaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsini və onun mübarək yolunu araşdırıb öyrənmək və bunu başqalarına öyrətmək ilə sünnəyə xidmət etmək qiyamət gününü nizat tapmaq üçün səbəb olan əzəmətli aməllərdəndir odur ki İmam Malik ibn Enes rahimehullah demiştir. Kim nicat tapmaq istəyirsə, qoy Allahın kitabına və peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabe olsun. O hamsinin demiştir. Sünnə Nuh aleyhisselamın gəməsidir. Kim o gəmiyə minərsə nicat tapar. Kim onu tərk edərsə batar. İbnülqayyim rahimehullah demişdir. Dünyanın misalı dənizin misalı kimidir. Yaradılanlar bu dənizi keçməlidilər ki, gedib o biri sahildəki yurdlarına, vətənlərinə və məskənlərinə çatsınlar. Bu dənizi isə yalnız nicat yəmisi ilə keçmək olar. Elə buna görə də uca Allah öz peyğəmbərlərini alayhissalatu vesselam göndərmişdir ki, ümmətlərə Nizat gəmilərini düzəltməyin yolunu öyrətsinlər. Hə belə onlara bu gəmiləri idarə etməyi və onlara minməyi əmr etsinlər. Yəni Allaha və onun peyğəmbərlərinə alayhimussalatü vesselam itaat etsinlər. Yalnız ona ibadət etsinlər. Etdikləri əməlləri ikhlasla onun rızasını qazanmaq üçün yerinə yetirsinlər. Axirətdə nizat tapmaq üçün çalışsınlar. Bunu təban nailsinlər və buna nail olmaq üçün əzmlə sə göstərsinlər. Xəlas olmağa müvəffəq olan kimsələr o dənizi yeyirək yaxud üzərək keçməyin mümkün olmadığını başa düşdüklərinə görə qalxıb gəmiyə mindilər və unsuz dənizə girməkdən vaz keçdilər. Axmaqlar isə Gəmi düzəltmək, onu idarə etmək və ona minməyi istəmədilər və dedilər: "Dənizi yeriyərək keçərik. Əgər bunu edə bilməsək, onda onu üzə üzə keçərik." Dünya əhlinin çoxu bu tip insanlardır. Onlar dənizi yeriyərək keçmək istədilər, məkan sonunda aciz qalıb üzməyə başladılar və nəhayət suya gərq oldular. Cəmiə minanlar Nuh alayihis salamın gəmisindəkilər kimi xilas oldular. Yerdə qalanlar isə suda boğuldular. Bu misal və dünya əhli barədə yaxşıca düşün. Onda sənə hazırda baş verənlər aydın olacaq. İbnəl-Qayyim rahiməllahın sözü burada tamamlanır. Vicd tapmaq üçün labid olan on əməldən biri də Mühtəram Peyğəmbər sallallahu əleyhi və səllamin sünnəsinə tabe olmaq və onun yolunu tutub getməkdir. Bu xüsusda uca Allah Əhsab surəsinin 21-ci ayəsində belə buyurur. Allahın rəsulu sizlərə Allaha və axirət gününə ümidini bağlayanlara və Allahı çox zikr edənlərə gözəl nümunədir. Həmçinin Ennur surəsinin 63-cü ayəsində də belə buyurur. Hər peyğəmbərin əmrinə qarşı çıxanlar başlarına bir bəla gəlməsindən yaxud özlərinə ağırlı, acılı bir əzab üz verməsindən qorxsunlar. Bu mənada olan ayələr ulluqsa çoxdur. Əminə qeyrimərhəməhullah demişdir. Qəsd edilən budur ki, Allahın rəsuluna sallallahu əleyhi və səlləmə tabe olduqda izzət Gəlbi zənginliyi və zəfər əldə etmək, hə belə doğru yola yönəlmək, uğur qazanmaq və nicat tapmaq olar. Uca Allah Resulullah sallallahu əleyhi və səlləmə tabe olmağı dünyada və axirətdə saadətə qovuşmağa, ona müxalif olmağı isə dünyada və axirətdə vətbəxt olmağa səbəb etmişdir. Bənəzə Rasulullah sallallahu aleyhi ve sellemə tabe olanlar doğru yola yönələr, əmnomanlıqda olar, uğur qazanar, izzət, qəlb zənginliyi və zəfər əldə edərlər. Həbələ, Allah onlara həm hökmranlıq, həm öz köməyini, həm də dünyada və axirətdə gözəl həyat bəxş edər. Rasulullah sallallahu aleyhi ve sellemə mukhalif olanlar isə zəlil olar, alçalar, qorxu içində olar, zəlalətə düşər və rəsvay olar. Üstəlik dünyada və axirətdə bədvaxt olarlar. İbnəl-Qayyim rəhiməllahın sözü burada tamamlanır. Əməlləri Rasulullah sallallahu əleyhi və səlləmin sünnəsinə mukhalif olan kimsəyə gəlincə onun nizat tapması qeyri-mümkündür və beləsinin əməlləri radd edilir. Qiyamət günü insanı yalnız möhtəram peyğəmbərin sallallahu əleyhi və sələmin sünnəsinə muvafiq olan əməllər əzabdən qurtara bilər. Bu xüsusda peyğəmbər sallallahu əleyhi və səlm demişdir. Kim bizim dinimizdə olmayan bir əməli edərsə, bu əməl radd edilir. Bu hadisə İmam Müslim Rəhimehullah öz səhihində rəvayət etmişdir. Nincat tapmaq istəyən kəs Peygamber sallallahu əleyhi və səlləmə tabe olmalı və onun yolunu tutub getməli. Üstəlik dinə əlavə edilmiş bidəətlərdən uzaq durmalı və peyğambərlərin sonuncusunun sallallahu əleyhi və səlləmin sünnəsini dəyiştirməkdən çəkinməlidir. Odur ki, peyğəmbər sallallahu əleyhi və səlləm həmişə öz ümmətinə xitab etdikdə onları bidəətlərdən çəkindirər və sünnəyə sarılmağa təşviq edərdi. O daim onlara belə dəyərdi. Şübhəsiz ki ən xeyirli kalam Allahın kitabı, ən doğru yol da Muhammədin yoludur. İşlərin ən pisi dinə əlavə edilən yeniliklərdir. Hər bir bidət zəlalətdir. Bu hədisi də İmam Müslim rahimehullah öz səhihində rivayet etmiştir. Peygamber sallallahu aleyhi ve sellem xəbər vermişdir ki, onun sünnəsinə tabe olan mömin qiyamət günə onun hovuzunun yanında həşr olunacaq və onun suyundan içəcək. Onun sünnəsini dəyişdirən və onu bidəətlə əvaz edən kimsə isə hovuzun yanına buraxılmayacaq və oradan uzaqlaşdırılacaq. Həmin vaxt Peygəmbər sallallahu aleyhi ve sellemə belə deyəcək: Sən bilmirsən Onlar səndən sonra dinə nələr əlavə etdilər? Onda peyğəmbər sallallahu əleyhi və səlləm deyəcək. Məndən sonra dəyişiklik edənlər məndən uzaq olsunlar, uzaq. Bu hədisi də İmam Buxari rahimehullah öz səhihində rivayet etmişdir. Elə isə öz nəfsini islah etməyə çalışan və nizat tapmaq istəyən hər kəsə vacibdir ki, hər bir işində Əməli salih sahabelərin başa düşdüyü tərzdə sünnəyə tabe olsun. Abdullah ibn Amr radiyallahu anhu rivayet edir ki, Resulullah sallallahu əleyhi və səlləm belə demişdir: İsrail oğulları 72 firqəyə bölünmüşlər. Mənim ümmətim 73 firqəyə bölünəcək. Amsız cəhənnəmli olacaq. Yalnız bir firqədən başqa. Sahabelər soruşdular: Kimlərdir cənnətlik olanlar, ya Rasulullah. Rasulullah sallallahu aleyhi ve sellem dedi. Bunlar mənim və sahabelərimin yolunu gedənlərdir. Bu hadisi də İmam Tirmizi rahimehullah sünnə nəzərində rivayet etmiş və Şeyx Albani onun səhih olduğunu demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellemə doğru düzgün tabi olmaq üçün Quran və sünnəyə əsaslanan Şəriə ilmləri öyrənmək lazımdır. Hər bir müsəlman bil etməlidir ki, Rəbbinə dəlillərə əsaslanaraq və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə muvafiq qaydada ibadət etsin. Hamımız üçün Allah'a dua edirəm. Allahum menfa'n bima 'allamtanə, 'allimnə ma yanfa'unə və zidnə ilmə. Allahum bizə faydalı ilm öyrət bizə öyrətdiyin ilmi bizim üçün faydalı et və bizim ilmimizi artır subhanak allahumma wa bihamdik eşhedü an la ilaha illa ent estəğfiruka və töbü ilayk